Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Məşhur azərbaycanlı fitness məşqçi Kamil Zeynallı açıqlama verib. Oxu24.com xəbər verir ki, yardım aksiyaları ilə xalqın sevgisini qazanan Kamilin cəbhə bölgəsində olması ilə bağlı xəbərlər var idi. Uzun müddətdən sonra o sosial hesabında bu barədə açıqlama verib. Mən könüllü səfərbərliyə yazılsam da məni çağırmamışdılar. Mən könüllü olaraq gəlmişəm. Hazırda lazım olan yerdəyəm, xidmətimi edirəm. Bizim ordumuzun yardıma ehtiyacı yoxdur, dəstəyə ehtiyacı var. Dəstək gözəl şeydir. Rusiya və digər ölkələrdə yaşayan azərbaycanlılarımız ordumuza dəstək olduqları üçün onlara minnətdaram.